Türkiye gerçekten artık içinde bulunduğumuz ortamda, uluslararası ortamda bir özne haline geldi. Proaktiv işlərlə bütün mümkün risklərə, təhdidlərə və təhlükələrə qarşı vəzifələrimizi yerinə yetirdik. Tədbirlər gördük və görməkdə də davam edirik. Bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar deyib. Kara kuvvetlerimizə baktığımızda bundan önce 2 komando tugayımız vardı arkadaşlarım. Şu anda 17 komando tugayımız var. 17'si de yurt içinde ve sınır ötesinde angaja durumda. Sadece kendi hak ve menfaatlerimizi korumak ve kollamak için değil, aynı zamanda dost ve kardeşlerimizin de haklarını korumak için, hukukunu korumak için var gücümüzle çalışmalarımızı sürdürüyoruz. Nazir əlavə edib ki, Türkiye Silahlı Qüvvələri vəzifələrini qanun çərçivəsində icra etməyə də davam edir. Biz yalnız öz hüquqlarımızı, maraqlarımızı və mənafilərimizi qorumaq üçün deyil, həm də dostlarımızın və qardaşlarımızın haqlarını qorumaq üçün var gücümüzlə çalışmağa davam edirik.